Hanım. Kaspi sınavı üzrə mətincəslə baxacağıq. Dünən keçirilən, yəni 19 fevralda keçirilən mətin testlərinə. Axırıncı sualdan başlayıq, birə doğru gələk. Bir saniyə. 30-cu sualdır. Öz sözlərimizlə sual, cümləni tamamlayıq. Kevin Mitnick was arrested, həbs edildi because. Niyə həbs edildi o? Baxaq görək harda verilibdi bu. after being sent to prison decided falan verip ama niye he hacked into government and corporate computer systems düzdür deyir dövlət və computer sistemlərinə daxil yəni hacker bilirsiniz uh, Buna göre. because deyə bilərsiniz, because ile başlaya He hacked into government yerine state yaza bilersiz. State and corporate uh, computer system. Birini dəyişsəz kifayət elə və ya hək yerinə access giriş etmişdi deyə bilərsiz. Yenə sinonimini dəyişsəz, e, sinonimi ilə ifadə etsəz düz olmuş olar. 29-cu sualda 3-cü paraqrafda definition: a person responsible for controlling or administrating an organization or group of staff. Dəyəsim. Bir orqanizasiya e, bir orqanizasiyanın və ya uşçular qrupunu idarə edən və bundan məsuliyyətli olan şəxs, yəni nə müdürdə, düzdür? Müdür, manager yazasınız. Managers də yazasız problem deyil, yəni orada s-in heç bir əhəmiyyəti olmaz. 28-də hacker hey sözün qarşısında işlənən ikidən sifət soruşur bizdən. Bağaq görə hardandır. Hmm. Demək, başdan bağaq da onu da gözdən keçirdək. Nəsə qalmasın. Decided falan gəldi, hacker hey söz lazımdır bizə. Hacker. Tamam, A hacker var amma sifət yoxdur, büdcətdə. Davam eləyək. Bir uh, dəyə baxım. A hacker can get around everything with just one person within the. Burada da yoxdur. Sonra say post gives it hands. Real hackers, real sözü var. Well, this would have been a disaster. Tam bir dən sifətimizi tapdıq. İki dən sifət soruşurdu səhv eləmirəmsə. Bir də gözdən keçirdə hacker sözü başqa harda vardı deyəm. Um hacker, hacker. A hacker can get around with just persons. So unfortunately people are still too trusting. Tam eləyəy yoxdur. Attacks get in and a trucker can get one trusting on us people using hackers doesn't mean hackers bu nəzərdə tutmaqda fail deyil davam eləyək başqa bir sifət gözümə görünmür niyəsə annan hacker abde burda annan tanınmayan bilinməyən annan bir də real bu sözü yazasız sifət olaraq sonra İlmiyətdəyə ait izdədən əvvəlki cümləyə baxırıq təbii ki cəm ism axtaracağıq çünki c cəmlik bildirir. C-nin əvvəl Increase and test of the USA tax security experts called managers 100 managers they showed off as uh, IRS computer technicians. Dərci özlə onlar uh, IRS nədirsə computer texnikatı bildim həqiqən kompüter ähm nə texnikatçıları da, yəni kompüterlə işlədən insanlar kimi belə deyim, nəyini nə bilər, özlərini təqdim ediblər deyə bilərik. başqa nə deyə bilərik bunu? Yəni özlərini göstəriş şey ediblər də belə təqdim ediblər. Kimlər indi? Mütəddirlər yoxsa il security experts? Təbii ki, cüvənlik ekspertləri. Çünki aldadanlar onlarda müdir özünü niyə elə təqdim etsin, düzdür? Yazaz siz security experts. Davam edirik 26-da. Answer the question according to the passage. Suala cavab. What is Kevin Mitnick's uh, advice to us? Açarlar At, uh, sözü advice-dir. Nə məsləhət görürdü bizə? Məsləhəti nədir? He advises people 10 how to keep the computer safe. Kompüterləri necə güvəmli saxlaya bilərlər? According to me, the biggest danger to security is people. Ən böyük təhlükə insanlardır. Hətta davamın belə uh, oxusa görərsiz ki, him means, yəni o nəzərdə tutur ki, people using the programs. O insanların proqramlardan istifadə etdiyini nəzərdə tutur. If an attacker, attacker də elə hacker deməkdir. Can get into a trusting person to give He's all her information, the attacker gets in. Deyəcəcək ki, bir kimsə ona güvənib hər hansı bir informasiyasını versə, ə, hacker də bunu əldə etmiş olur. All the money spent is basically wasted, yəni bütün harcanan, xərclənən pul nədir? Boşuna getmiş olur. İndi nə məsləhət görəcək bu insanlar? Don't give information to strangers. Yəni insanlara məlumat verməyin buy new belə bir şey demir yeni bir şey al yox test computer sistem yox don't store important information on computer vacib məlumatları kompüterləməyə insanlara məlumat verməyin der. Yəni insanlara özəlləkləri məlumatını verməyin. A variantı daha uyğundur. E-də don't use computer now this kompüterdən istifadə etməyin təbii ki yox. Uh, 25-də doesn't have an answer. Why do companies spend much money on uh, now? Desniye indi um, şirkətlər çox pul xərcləyirlər. Because these days companies spend thousands of dollars on their computer security. Kompüter təhlükəsizlik sistemlərinə minlərlə dollar xərcləyirlər. They buy the best five words and computer programs ən yaxşı kompüter proqramlarını alırlar çi davamında da zaten göstərir çi nədir kompüter əlaqə keçirməsin məlumatlar əlaqə keçirilməsin başqaları tərəfindən demə bu onun cavabı var imiş a jetdi he thinks security technology is too expensive Dərsə o düşünür ki, a, a pardon, 25-ə baxırdıq. Birinci cavabı var, ac etdim. A, what happens if an attacker gets the person's information? Bunun da cavabı var, elə indicə oxuduq, 1 saniyə göstərim. A, bu da burda if an attacker can get in one trusting person to give his or her information, əgər məlumat əldə edərsə, the attacker gets in. Ora nəyə də daxil olacaq? Bütün pulda ket olmuş olacaq. Yəni nə baş verəcək? Bütün pul getmiş olacaq. Dən də cavab var. C deyə, "Many managers believe the security experts now." Deyir, "Güvənli ekspertlərindən indi e, nəhsən müdür inanır." İndi deyir, nə qədər müdür inanır? Bax, burada deyir ki, "The experts were able to fool 35 of managers." Müdürlərdən 35-ini aldada bildilər. Keçmişdə düzdür. Mənə nə lazımdır? İndi lazımdır. İndi elə bir şey varmamı? Nəsə görmürəm. Among shining people are still too trusting, daha da inən. Ulysses'in test, ən sonuncu testimiz əslində indi ilə bağlıdır bu testdə. 35-in altında da bil bilər. Cən cümlə keçmişdə olsa da, nəsə indi ilə bağlıdır. Amma yenə də bu variant qalsın, qoy görüm. 25-də D-yə baxaq. What was the result of a recent test of the Irish? Yaxşı, deyir ki, bu ə, testin sonucu nə oldu? they gave both the passwords IDs, names with all the passwords, they gave them. In the hands of real hackers, e, əlində, this would have been a disaster, yani məhv olmuş ola bilərdi bu. Nəticə nə olmuş olur yani? Sonra nəticəsini niyəcə tam olaraq açıqlamadı? Resultı açıqlayıb, qocum result sözü var idi axı. Issue isn't test yox. Axırıncı testdə, yəni göstərilib ki, nəyib? Yəni insanlar aldandı, nəticə olaraq inanmayın deyirdə insanlara, yəni. Əslində bunun da nəticəsi bir vardı. 35 nənsə aldanıb falan şəhərində. What was the Kevin Mitnick sent to prison for? Niyə həbsxanaya düşüb? O bəllidir onsuz da. He olduğu üçün qaldı indi C ilə D-nin arasında. C variantında ə, belə bir problemimiz var ki, indən keçmişdə yazılıb, amma indiki, yəni hal-hazırcı vəziyyətə aid olacaq bir şeydir. Keçmişdə yazılsa da. Ona görə, yəni C variantın cavabı var deyə düşünürəm. Çünki hal-hazırcı, orada still deyir axı. Baxın, bir də göstərim sizə. Burada nə yazır? Deyir ki, unfortunately people are still too trusting. Hələ də insanlar safdırlar, yəni inanırlar. In the recent test, yəni ən son testimiz hal-hazırcı vaxtda uyğun olan bir şeydir də, düzdür. 100 nə müdir anladılar, 30 anlatmaya çalışdılar, 35 aldanıb. Demək nəticəsi, nəcəsi olduğu bəllidir. D variantı olacaq. Məncə cavab. Orda keçmiş zaman yoxdur, indiki zamanda. Ya da burada ə, indiki zaman yox, keçmiş zamanda yazsaydı da, çox daha yaxşı olardı, amma cavab D variantı məncə. 24-də Kevin Mitnick haqqında düz olan soruşur. Deyir ki, he is working on for the go US government na. Amerika Birləşmiş Ştatlarının deməli hökumətində işləyir. Səhvdir, hökumətin deyir ki, kompüter sistemini həllə keçirmişdi o, yəni hacker olaraq. B-də deyir ki, he thinks security technology is too expensive. O düşünür ki, güvənli texnologiyası çox bahalıdır. Belə bir şey deməyib bu çıxın haqqında. He used to be a criminal. O tutuklu olub, yəni nə həbsə salınıb. De. Bu düzdür, onsuz da əستedər digərlərinə baxma ehtiyacı yoxdur. He teach people how to hack. E, o insanlara necə kompüterləri belə deyim, ələ keçirməyi öyrədir. Yox, he was a popular hacker. Popular məşhur deməkdir, amma bizə deyirdi, anla, tanımmayan götürənmirik. Mətn nə haqqındaydı? Managers need to be more careful about who they talk to. Müdirlərin kimlə danışdığı haqqında diqqətli olmağa çalışdı. Yox. Hackers can help us Make our computer safe. Hackerlər bizə kompüterlərimizi juvənlətməyə çöməy edə bilərlər, səhvə ələ keçirə bilərlər onlar. Technology is not helpful if people aren't careful. Məndə D variantı tamamilə düzdür. D. Texnologiya əc faydqedər kömək faydalı deyil, əgər insanlar diqqətli deyilsə. Zaten bizə də mətində deyirdi ki Kevin deyir ki, ən böyük ə, düşmən ən böyük sərcə insanlardır, Te texnologiya deyil. Ona görə cavab D variantı olur elə. D də deyir it's important to get the new technology. Ən yeni texnologiya almaq çox vacibdir. Ə, olmaz. Kevin Mitnick help də managers müdirllərə kömək etdi. Səhv də hack hey, edənlərini köməkləyəcək. Cavabımız C variantı olmuş olur. Videonu bəyəndisə like etməyi, kanala abunə olmağı, şərhlər bölməsində öz fikirlərinizi bildirməyi unutmayın.